hamı kəndin mərkəzinə toplaşır. Telman sakinləri bugünü hər zaman xatırlayacaqlar. Çünki kəndlərinə ilk dəfə mavi yanacaq verilib. Əvvəllər meşə ağaclarına yanacaq kimi istifadə edən kənd əhalisinin işi daha da yüngülləşib. Sakinlərin sevincinə Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev, Azərqazın və rayon icra hakimiyyətinin rəsmiləri də qoşulub. Çıxışlarda bildirilib ki, regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramında müəyyən edilən tədbirlər əsasında yaşayış məntəqələrinin qazlaşdırılması davam edir. Vətəndaşlar da sosial vəziyyətinin, məişət şəraitinin yaxşılaşdırılmasına göstərilən qayğıya görə dövlətimizə öz minnətdarlıqlarını bildiriblər. Bununla da Astara rayonunda 35 yaşayış məntəqəsi təbii qazla təmin edilib. Allah Məhəmməd yarını təbrik. ...252 abonenti olan Telman kəndinə qaz xətləri bir pilləli sistemlə çəkilib. Bundan ötürü ümumi uzunluğu 3294 metr polad borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Fərdi tənzimləyici və qaz sayğacları da qurulub. İlin sonuna kimi rayonun digər yaşayış məntəqələrinə də mavi yanacağın verilməsi təmin olunacaq. Şəmsdan Fikrətli, Dünya TV.